Füzulidə geniş açıq sahədə və qismən meşə zolağında yanğın hadisəsi olub. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə yanğın rayonun Qacar kəndi yaxınlığında geniş açıq sahədə və qismən meşə zolağında qeydə alınıb. Qeyd edim ki, həmin ərazi minalanıb və bir hissəsi mürəkkəb quruluşlu dağlıq relyefə malikdir. Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri və aviasiya dəstəsinin helikopteri yanğın söndürmə işlərinə cəlb edilib.